Azərbaycan Respublikasının Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva iyunun 14-də Füzuli rayonuna səfər ediblər. Ölkə rəhbəri və Birinci Xanım Füzuli Beynəlxalq Havalimanında tikinti işlərinin gedişi ilə tanış olub. Füzuli Beynəlxalq Havalimanı tikintisi yanvar ayında başlanmışdır. Bu plakatda sizə bu uçuş enməz olan plan yerləşimi deyil. 3000 metrə uzunluğunda 60 metr enində uçakların enişi iki tərəfdən də təmin olunur. Bugünkü günə biz bu uçuş enməz olağını və peronun tikintisini, torpaq işlərini bitirmişik. İndi biz yol geyiminin tikintisi ilə məşğul. Orada görürəm artıq. Asfalt vurursunuz. Asfalt vurursunuz. Bizim proqramımızla sentyabrın 5-də bura sınaq, birinci sınaq uçuşu yerinə yetirmək. Və biz bu tikintini aparmaq üçün burada Quruçayda 2 dənə asfalt zavodu quraşdırmışıq, 3 dənə daş qıran qurğu bu, hamısı bu. Burada olan o materiallardan istifadə edirik. İstifadə edirik. Burada olan həm burada, həm də Zəfər yolunun tikintisində 17 kilometrdə biz burada istifadə edirik. Peronun ölçüləri 60.000 kvadratdır. 60.000 kvadratdır və təxmini 8 ədəd A320 tipli uçaqları yerləşdirə bilərik. Bir də avtomobil dayanacağı olacaq, 170 avtomobillik. Bu Füzuliyə gedən yolla əlaqələndirilib. Füzuliyə gedən yolla birləşimi bu hissədədir. Həm Zəfər yolu ilə birləşəcək, həm də əsas o 4 zolaqlı magistral yolu ilə birləşimi var. Binanın tikintisi də beton işləri demək olar ki, bitirdi 80% buradadır. Və dam örtüyünü İtaliyadan gətiriblər. Bu Bakıdadır artıq. Türkiyədən fasad materialları gələcək. Bu da aerovağzal hazır olacaq. Aerovağzal kompleksi bu ilin sonuna kimi tam istifadəyə verilə bilər. Bu templə getsə hər şey belə. Güllə də tikilir. Güllə tikilir, ayrı navigasiya işləri, tikinti işləri aparılır. Sonra işıq siqnal sistemi Türk şirkəti gəlib işləyir burada. Həm fastansiya tikilir. Belə işlər hər istiqamətdə aparılır. Sonra Prezident İlham Əliyev uçuş enməz olağında görülmüş işlərlə tanış oldu. Böyük hissəsi artıq hazırdır. 800 metr vurdunuz. Zəngilanda da artıq torpaq işlərində başlamışıq. Bir də Laçın aeroportun yerinə də getdik. Artıq tam layihədə harada yerləşir, onu da müəyyənləşdirdik. Torpaq işi böyük həcmdədir. Bir də orada dağlar kəsilməlidir. Bu işdə nəzərdə tutulur. Nə vaxt başlayacaq? Biz artıq mobilizasiya olunuruq. Ofisimiz var, texnika aparmışıq artıq. Çox yaxşı. Avtomobil yolunda işlər. Biz, cənab prezident, 17 kilometr bu Füzuli Şuşa yoludur. Bir də bizdə Füzuli Hadrut yolunun 10 kilometridir. Bir də bu yaxınlarda biz müqavilə imzaladıq. Ağbənd yolunda. Bəli, bəli, onu demişəm. Bizdə Horadiz Ağbənd yolunun yarısını siz inşa edəcəksiniz. Yarısını. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Füzuli rayonundakı aşağı köndələn çay su anbarında olublar. Məlumat verilib ki, ümumi tutumu 9,5 milyon kubmetr olan bu su mənbəyi 62 min hektar sahəni suvarmağa imkan verirdi. 1993-cü ildə Füzuli rayonu erməni qəsbkarları tərəfindən işğal ediləndən sonra su anbarının Azərbaycan tərəfindən istismarı qeyri-mümkün olub. İşğal zamanı torpaqlarımızda ekoloji terror törədən ermənilər təsərrüfat işlərində suya ciddi ehtiyac olduğu mövsümlərdə suyun qarşısını kəsir, daşqınlar zamanı yaxud suya ehtiyac olmayan vaxtlarda isə anbarlardan suyu buraxaraq ciddi problemlər yaradırdılar. Bura köndələn çay su anbarıdır. Uzun illər düşmənin əlində idi. Uzun illər biz bu sudan məhrum idik. İndi 2-ci Qarabağ müharibəsindən sonra artıq bizim əlimizdədir və Azərbaycan xalqının maraqlarına bundan sonra xidmət edəcək. Bu su anbarı Ulu Öndər Heydər Əliyevin göstərişi və təşəbbüsü ilə 80-ci illərin əvvəllərində inşa edilmişdir və bunun əsas məqsədi Füzuli rayonunun kənd təsərrüfatının inkişafı idi
və minlərlə hektar torpaq bu ambar vasitəsilə suvarılırdı. İndi biz vətən müharibəsindən sonra həm su qovuşan su ambarını nəzərətə götürdük, həm Köndələn çay su ambarı bizim əlimizdədir və artıq bu ambarların gələcək istismarı ilə bağlı müvafiq göstərişlər verildi. Bütün azad edilmiş torpaqların su mənbələri xəritəsi hazırlanıb. Bütün bizim su ehtiyatlarımız, çaylarımız, göllərimiz, su ambarlarımız, bütün bu bizim sərvətimiz indi bizim əlimizdədir. Və bu sudan səmərəli şəkildə istifadə etmək üçün, yeni kanalların çəkilməsi üçün və köhnə kanalların bərpası üçün artıq vəsait də ayrılıb, müvafiq göstərişlər verildi və geniş proqram icra edilməyə başlamışdır. Köndələn çay su ambarına mən bir müddət bundan əvvəl heyət göndərmişdim. Bu ambarın vəziyyəti araşdırıldı və həyat bu bölgəyə qaydandan sonra əlbəttə ki, bu sudan biz istifadə edəcəyik. İşğal dövründə mənfur düşmən bizi sudan məhrum etmişdi. Sərsəng su ambarı, su qovuşan su ambarı düşmənin əlində olduğu üçün 100 min hektar torpaq susuz qalmışdır. Və bir neçə rayonda su təminatını yaxşılaşdırmaq üçün yüzlərlə subartezian quyular qazılmışdır. Ağdam, Tərtər, Bərdə, Yevlax, Göranboy və digər rayonları Tərtər çayın suyundan məhrum idi. İndi isə mənə bu yaxınlarda verilən məlumata görə vətən müharibəsindən sonra 30 mindən çox hektar sahəyə su qovuşan su ambarından su verilməyə başlamışdır. Eyni zamanda Ağdam rayonunda Xaçınçay su ambarı da bizim nəzarətimizdədir. Azad edilib işğaldan və o su ambarı bu su ambarından həcm baxımından daha böyükdür. Və bütün bir daha demək istəyirəm ki, bizim su ehtiyatlarımız araşdırılır, təhlil edilir və bizə böyük üstünlük gələcəkdə verəcəkdir. Biz doğma torpaqlarımıza qayıtmışıq, Füzuliyə qayıtmışıq. Köndələn çay su ambarı bizim əlimizdədir və əbədi bizim əlimizdə olacaqdır. Prezident İlham Əliyev Əhməd bəyli Füzuli Şuşa yolunda və Zəfər yolunda görülən işlərlə də tanış olub. Prezidentə avtomobil yollarında tikinti işlərinin gedişi barədə məlumat verilib. Bildirilib ki, 4 və 6 hərəkət zolaqlarından ibarət Əhməd bəyli Füzuli Şuşa yolunun uzunluğu 81 km, Zəfər yolunun uzunluğu isə 101 km olacaq. Hər iki yol boyunca tunellər, körpülər inşa ediləcək. Bütün zəruri infrastruktur yaradılacaq. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva yeni tikilən Füzuli yarımstansiyasının açılışında da iştirak ediblər. Prezidentə 110-35-10 kilovoltluq yarımstansiyada görülən işlər barədə məlumatlar verilib. Füzuli şəhərində yeni 110-35-10 kilovoltluq yarımstansiya Prezident İlham Əliyevin işğaldan azad edilən ərazilərin ən qısa vaxt elektrik enerjisi ilə təchiz edilməsinə dair tapşırığına uyğun olaraq tikilib. İnşa edilən yeni aeroportun və Şuşa yolunun yaxınlığında yerləşən bu yarımstansiya havalimanda daxil olmaqla Füzuli şəhəri və ətraf kəndlərdə inşa ediləcək bütün infrastrukturu elektrik enerjisi ilə təchiz edəcək. Bildirilib ki, yarımstansiya o cümlədən yeni idarəetmə mərkəzi ən müasir tələblərə cavab verən avadanlıqla təchiz olunub və kompleksləşdirilib. İlham Əliyev Füzuli yarımstansiyasını işə salıb. Yarımstansiyanın işinə real vaxt rejimində nəzarət olunması və göstəricilərin Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin SCAD sisteminə ötürülməsi məqsədi ilə yerli mikro SCAD dispetçer idarəetmə sistemi qurulub. Daha sonra Prezident İlham Əliyev yenidən qurulan 110-35-10 kilovoltluq Şükürbəli yarımstansiyasının da məsafədən idarə olunan SCAD dispetçer sistemi vasitəsilə açılışını edib.
Azərbaycan Respublikasının Prezident İlham Əliyev Zəfər yolunun Xocavənd rayonundan keçən hissəsində inşa edilən körpüdə görülən işlərlə də tanış olub. Məlumat verilib ki, Quruçay üzərində inşa olunan 3 aşırımlı körpünün uzunluğu 86 metr olacaq. İşğaldan azad edilən ərazilərimizdə görülən bütün bərpa və yenidən qurma işləri kimi burada da tikinti yüksək sürətlə aparılır və yol istismara verilənədək bu körpüdə hazır olacaq. İlham Əliyev, Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolunun Daşaltı kəndinin ərazisindən keçən hissəsində inşa olunacaq tunelin də təməlini qoyub. Tunelin texniki göstəriciləri barədə məlumat verilib. Bildirilib ki, burada ümumilikdə 2 tunel tikiləcək və onların hər biri 2 zolaqlı olacaq. Tunellərin hər birinin uzunluğu 530 metr, eni isə 12 metr olacaq.